Kim yeriyə bilmirsə, yorumu oxuyun birlikdə, oxuyaq. Bizim qonşular da sağalıblar, gəzə bilmirdilər. İndi isə addımlarını görmək olmur, e? Maşallah. Hə, addımlarını görmək olmur. Təbii ki, bunu nə elədi? Turba idmanı. Turma ümumi qan dövranını düzəldir. Bax, bütün sıxışmış sinirləri hamısını azad eləyir. Beyin qan dövranını düzəldir. İnsanlar təzyiq darmanını tullayır, ürək darmanını tullayır. Beldə yırtıq, kifoz, skalyoz, osteoxondroz, daban şiporna kimi insanı arıqladır. Qəbizliyi aradan qaldırır. Siz daha nə istəyirsiniz? Bunu evdə eləyirsiniz. Belə bir alət alırsınız. Bu bizdə də var. Ala bilərsiniz. Yarı belə düzdür, yarı avaldır. Həm yatmaq üçün, həm də idman eləmək üçün. Bismillah, getdik. Uzanırsınız belə yerə. Turbanı qoyursunuz, əlinizi qoyursunuz sinənizin üstünə. Demək, baxın hərəkətə. Sadə bir hərəkətdir. Bunu 100 yaşında insan da eləyə bilər. Yaş həddi burada yoxdur. Hər kəs eləyə bilər. Yeriyə bilməyən insanlar bunu eləyəndən sonra durub qaçacaq. Nəinki yerimək, qaçacaq. Sağ olun, var olun.